Allahu Ekber, Allahu Ekber. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Hazret Fatime'den bir nurani hadis demek istiyorum. Ve sözümü elə tercüme edip kısa şerhinden sözümü tamamlamak istiyorum. Hazret Zehra'dandı bu hadis. İbadetlerin ve imanın felsefesi hakkındadır. Ben çok uzun uzadı danışmayacağım, öyle deyirəm. Tercüme edip kısa izahla kifayetlenmek istedim. Hazreti Zehra buyurur ki, Cealallah el-iman tedhiren lekum mineşşirk. Buyurur ki, Allah imanı sizin için şirkten temizlenme vasitası karar verdi. Deyirlər ki, Allah'ın məhəbbəti bir oddur. Ürəyə daxil oldusa, özündən başqa hər şeyi yandırır. Bir qəlbdə iki məhəbbət olmur. Yadınızdadırsa demişdim bu sözü sizə. Hədisin ərəbcəsini yadıma salmaq istəyirəm. Hubbullah və hubbuddunya la yectəmi'ani fi qəlbin əbəda. Yadıma düşdü. Allah məhəbbəti ilə dünya məhəbbəti heç zaman bir qəlbdə ola bilməz. Yəni, məsələn, 10% dünyanı sevirəm, 90% Allahı, belə olmur. 1% dünyanı sevirəm, 99% Allahı, belə olmur. Qəlb belə bir şeydir ki, ya Allahındır, ya dünyanın. Məsumların məhəbbəti belə deyil. Məsələn, İmam Hüseyni də sevirik, dünyanı da sevirik. Hazreti Ali'ni de sevirik dünyanın, ola bilər az çox, ama Allah məhəbbəti belə deyil. Qəlb ya Allaha məxsusdur, ya dünyaya. Burada 1%, 5% söhbəti yoxdur. Buyurur ki, imanı Allah qərar verdi ki, şirkdən azad eləsin. Yəni, qəlbdə Allahdan qeyri nə var onu çıxartsın. İman bu həddə çatdısa imandır. Bu həddə çatdısa imandır. Qəlb bütöv bir qabdır ki, bir şeylə dola bilər. Yarı-yarı dolmur. Yarı-yarı doldusa, qarışır. Bir şeylə dola bilər. Ya Allah məhəbbəti ilə, ya dünya məhəbbəti ilə. Həzrət Zəhra buyurur ki, iman odur ki, yəni sizi şirk deyiləndə burada bütpərəstliyi təkdən nəzərdə tutulmur. Allaha şərik qoşduğun hər bir hədəfdən, məqsəddən, Allahdan qeyri hər şeydən təmizləyir. Bu bir. Vəssalata tənzihən ləkum minəl kibr. Allah namazı qərar verdi ki, sizi təkəbbürdən təmizləsin. Təkəbbürdən təmizlənmə elə hədəfə çatmaq deməkdir. Allahla bizim aramızda bir qalın hicab var, o təkəbbür hicabıdır. O hicab yarılmayana qədər bizim Allahla münacatımız, görüşümüz baş tutmur. Namaz hər gün Allahın əzəmətini bizə xatırladır və bizi təkəbbürdən azad edir. Yadınızdadırsa namaz haqqında mən danışmışdım. Namazın xülasəsini götürsək, namaz nədir? Bax, təkbirətül ihram, Allahu Ekber. Sonra rükiyə gedirsən, Subhana Rabbiyal Azimi və Bəhəmdi. Səcdəyə gedirsən, Subhana Rabbiyal A'la və Bəhəmdi. Hər yerdə Allahın ucalığından danışırsan. Allah böyüdür, Allah ucadır, Allah əzəmətlidir. Yəni, onun böyülüyün içində məhv olmaqdır namaz. Namaz təkəbbürü qəlbdən tökməlidir. Torpağa alnığı qoymaqla, onun qarşısında təzim etməklə, onun əzəmətini dərk edirsən, özün kiçilirsən. Namaz bundan başqa bir şey deyil. Və bütün fəzilətlər də bunun içində gizlənir. Və zəkatə təzkiyyətən linnəfs və nima ənfir rizq. Deyir, zəkatə Allah niyə qərar verib? Zəkatla təzkiyyə eyni kökdəndir, bilirsiniz. Zəkat təzkiyyə, təzkiyyə sözünü eşitmişsiniz, qəd əfləhə mən zəqqaha, özünü təmizləyən nicat tapdı. Təzkiyyə sözü Quranda işlənib. Deyir, zəkatı Allah təzkiyyə üçün qərar verdi. Sizi təmizləmək üçün qərar verdi. Və ruzuvuzun artması üçün qərar verdi. Biz elə bilirik ki, zəkat başqalarına yaxşılıq eləməkdir. Sən demə, zəkatın əsas xeyri bizim özümüzədir. Cəmaat bizim ümidimizə qalmıyor. Zəkat verəndə elə bilirik, böyük bir iş görmüşük. Hələ bir yaxşılıq elədiyimiz adama da dəqiqə başı xatırladırıq onu. Mən o vaxt sənə. Sən birinci özvə elədin. Çünki zəkat sənin ürək bağladığın şeyi, ürəyindən qopardıb başqasına verməyindir.
qəlbi təmizləyir bu cür. Dünya məhəbbətini necə qayçılamaq olar? Bağlandığın şeyi qopart ver. Lən tənalül bir, hətta tunfiqu mimma tuhibbun. Heç bir fəzilətə çatmayacaqsınız o vaxta qədər ki, sevdiyiniz Allah yolunda verməyəsiniz. Bəzi adamlar bir şey zirənli eləyir, bir şey işlədir, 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 gözündən düşür, deyir, da geymirəm, apar ver filan kəsə. Onun dəyəri yoxdur. Gözündən düşəndən sonra, da heç bir sənə maraq olmayandan sonra aparıb da küçəyə, onsuz da atacaqdın, götür. Bu ehsan yox. Lən tənalül bir hatta tunfiqu mimma tuhibbun. Nəyə ki könül bağlamsan, zirənli adamlar belə eləyir. Görür ki, nəyə könül bağlayıb. Onsuz da eləyən deyilsiz, elə belə danışıram. Nəyə könül bağlayıb, onu aparır, verir başqasına. Məsələn, bir adam deyərsən, dəlidir, məsələn, bahalı bir maşın olur, ona könül bağlayıb, apara hədiyə eləyə başqasına. Belə adam görmüşsünüz, görməyəcəksiniz. bu Quran deyir ki, bu insanlar, o insanlar ki, sevdiyini Allah yolunda verir. Bu insanın təmizlənməyinə gətirib çıxarır. Könül bağladığı şeylər, ürəyini bağladığı şeylər, verdiyin özvə qalır həqiqətən. Çox eşitmiş bu hədisi. Kebab pişirmək fikrinə düşdülər Peyğəmbərlə səhabələr. Tez-tez də kebab yeməzdilər də. Heyvanı kəsib qoydular yerə, Peyğəmbər başladı bölməyə. Bir az kəsdətdən dedi, aparın, verin filan kəsə. Bir az kəsdə dedi, verin filan kəsə. Gördü, elə verir hamısını. Bir dənə bud qaldı. Sahabələr dedi, ya Rəsulallah, bizə qalan elə bu oldu. Dedi, bizdən gedən bu oldu. Nə ki, verdi, bizə qalan oydu ki, verdi, bəxş elədi başqalarını, o qaldı bizə. Doğrudan da belədir valla. Onsuz da bir şey tapıb insanlar yiyir. Amma ömrün ərzində nəyi vermisən, valla o qalıb. Bunu başa düşmək üçün bir fəlsəfə açmağa ehtiyac yoxdur. Nə bəxş eləmisən, gedizdir, bax, yetim uşaq yesin, ondan ləzzət al. Adamlıq budur, insanlıq budur. Nə qədər bu qarnımızı dolduracaq ki, nə vaxta qədər. Baxasan, görəsən ki, yiyir, paltar yoxdur, geyinir, baxasan, şad olasan, insana məxsus sevinc budur. O biri sevinc heyvanlarda da var, yiyir, sevinir, otlayır, sevinir, onun sevinci otlamağındadır. Biz axı ondan deyilik, ondan deyilik biz. Bizim sevincimiz bundadır ki, birini geyindirək, yedizdirək, Allah üçün eləyək özdə. Çox sağ ol dedi, demədi, mənim qədrimi bildilər, bilmədilər, əlimin duzu yoxdur, nə bilim, bu sözləri danışmayan insan. Eləyə Allah rizası üçün və mən sizə deyirdim, inanmırdınız, xanım Zəhra deyir, bəlkə inanasınız. Deyir, Allah zəkatı qərar verdi ki, ruzunuzu artırsın. Yadınızda da deyirdim, keçən dəfə verdiyicə artır. Mənə inanmırsa, Həzrət Zəhraya inanın ki, verdiyicə, ehsan etdiyicə artır. Ruzu xərclənməklə azala bilməz, düz xərclənməklə, israfla azalar. Yerində xərcləməklə bir adam kasıb olmayıb. Bir daha deyirəm, kasıb olubsa, get başqa şeydə səbəbini axtar. Bəlkə aqqı valideyn olub, kasıb olub, bəlkə qohumlarla əlaqəsini kəsib, kasıb olub. Başqa səbəb, xərcləməklə Allah yolunda, düz yerində xərcləməklə kasıb olacaqsa, insan onda yəni, Allahı tanımamışıq biz. Çünki o xəzinənin sahibidir. Deyir, verirəm sənə, apar çatdır ona, yenə verəcəm. Bunu versən ona, mən sənə yenə növbəti dəfə artıq verəcəm. Onu da yenə çatdırsan, növbəti dəfə daha artıq verəcəm. Ortada indi başqa şeylər qarışmasa, müamilənin yolu budur. Allaha inanan adam belə yanaşır ki, onu verən odursa, mən də o istədiyi yerə sərf edirəmsə, niyə azalmalıdır? Xəzinəsi tükənəcək, xəzinə onun əlindədir. Ondan sonra buyurur ki, vəssiyam təsbitən lil ixlas. Bu da qəşəng sözdür. Buyurur ki, Allah orucu qərar verdi ki, ixlasınızı sabitləşdirsin. İxlas, yəni, ixlas bilirsiniz də nədir? İşin ancaq Allah üçün görülməsidir. İşin ancaq Allah üçün görülməsi və bu çox çətin işdir. Təsviyyətül əməl əşəddü minəl əməl. Hədisdə var ki, əməlin təmiz olması təmiz Allah üçün edilməsi, onun özünün edilməsindən daha çətindir. Əməldən çətin niyyətidir, yəni, sadə dilən deyək. Əməldən çətin əməli Allah üçün görməkdir. Az olsun, təmiz olsun prinsipi var burada.
Xalis əməl hansıdır hədis dilindən deyim? El-amelul xalis əlləzi lə turidu ən yəhmədəkə aleyhi əhədun illəllah əzzə və cəl. Xalis əməl odur ki, onu edərkən Allahdan başqa kimsənin səni tərifləməsini istəməyəsən. İndi baxaq görə neçə dənə əməlimiz xalisdir. Bir dənə iş görürük, gözləyirik ki, biri desin, əhsən bərəkə Allah. Deməyəndə ruhdan düşürük, deyir, heç qədrimi bilmədilər. O əməl ki, onu edərkən ancaq istəyirsən Allah səni tərifləsin, başqa heç kəs. Mən keçən dəfə sizə demişdim, məsələn, bir adamın bir eybi olar, söz düşər, uşağın məsələn bir səhvi olar, xətası olar. Məsələn, bugün iki alıb dərsindən. Evdə söz dərsdən düşür, gündəlikdən düşür, bunu rəy döyünməyə başlayır. İkində deyəcəklər, gündəliyi gətir. Pis işinin üstə açılacaq. Hədislərdə təxminən belə deyilir. Deyir, mömin bir yaxşı iş görüb, gizli yaxşı iş görüb. Söz gəlir, düşür, qorxur ki, indi üstü açılacaq ki, bu işi mən görmüşəm. Bax, elə halda olur. Sözü tez dəyişir ki, gəlib bunun üstünə çıxmasın. Bax, bu xalis adamdır. Adam var, demir, amma arzulur ki, kəş söz düşərdi, özləri başa düşərdi ki, mən eləmişəm. Adam var, özünü saxlamır, deyir. Məsələn, ömründə bir dəfə gecə namazı qılır, o zarafatca deyirlər, deyirdi, durdu. Bilmədi necə desin, suyu çəkdi başına, dedi, bu gecə namazı susuzluq da gətirirmiş. Bu cür nə də, bilmədi, daha söz düşmədi, necə çatdırsın ki, bu dəfə durub namaz qılır. Adam var belə, adam da var nəinki özü demir, gizlədir, hətta şübhə gəlib bunun üzərinə düşsə ki, məsələn deyərlər, hə bunu deyəsən filan kəs eləyib, ondan nicaran olur, tez sözü dəyişir ki, bilinməsin bu yaxşı işi mən görmüşəm. Özü də hətta sən qınansan belə, bax maraqlısı budur, bir işi görürsən, cəmaat səni qınır ki, sən o işi görmürsən. Məsələn, Həzrət Əli gecələr cəmaata yemək aparır, səhər cəmaat danışır ki, bu Əli xəlifə oldu, bundan bir xeyir görmədik. Amma bilmirlər o gətirir. O şəhid ailələri, atalarını itirmiş bəzi ailələr gileylənirdilər Həzrət Əlidən ki, bir heç gəlib bizə baş çəkmir, bir kömək eləmir. Əli əleyhissalam gecələr yemək aparırdı, o sözləri eşidirdi, yenə də danışmırdı. Bax, bu hünərdir. Bir işi görəsən, səni görməməkdə ittiham eləsinlər, sən yenə danışmayasan. O Şeyx Abbas Quminin misalıdır. Deyir ki, atası danlayır ki, getdin o qədər mədrəsədə oxudun, bir xeyir dəymədi səndən. Bir fayda vermədin. Görsən, molla filan kəs hər gün oturur, axşam məsciddə axirət mənzillərindən danışır, maraqlı möcüzələr eləyir. Hər gün onu danlayır, hər gün. Bu da demir ona ki, o molla filan kəs oxuduğu kitab ki var, axirət mənzilləri, onu mən yazmışam. Onu demir. Hər gün danlayır, bu da başını aşağı salır, deyir, inşallah mən də oxuyaram, mən də. Dostlarına da deyir, icazə vermirəm, deyəsiniz. Xalis əməl. Bax, bu dərəcədə xalisdir ki, onun əksində səni ittiham etsələr, sən narahat olmayasan. Və bu hədis çox gözəl hədisdir. Buyurur ki, bir dəstə insan gələr qiyamət günü məhşər ayağına, onları sonra o suala çəkməzlər, onların əməl dəftərini açarlar. Mələklər açar, baxar, görər ki, əməl dəftərindən nə savab yazılıb, nə günah. Mələklər deyir, ilahi, bu günah eləməyib başa düşdü. Bir dənə də iş əməl eləməyib, bunun əməl dəftəri safdır, tərtəmiz, ağabbaq. Burdan nə savab var, nə günah. Allah onlara cavab verər ki, bu o qədər xalis bəndə idi ki, o qədər məni sevirdi ki, istəmədi hətta mələklər bunun əməlindən xəbərdar olsunlar. Bunun əməlinə ancaq özüm şahid olmuşam. Heç bir savabından heç kəsin xəbəri yoxdur. Mələklər heyrət içində baxar, bunlara deyərlər, daxil olun cənnətə. Mələklərdə sual yaranar, ilahi, bunları cənnətin harasına aparacaqsan, hansı yerinə? Allahdan nida gələr ki, onu da ondan və məndən başqa heç kəs bilməz. Bir mən bilərəm, bir o bilər ki, o cənnətin harasında yerləşər. Heç bir müqərrəb mələk dərk eləyə bilməz ki, cənnətin harasında yer verəcəm ona. Oruc, bax, bu ixlasa çatdıra bilir adam. Orucun ixlası bilirsiniz nədədir? Ax, insan xəlvətdə də olur. Xəlvətdə də olur. Cəmaat üçün oruç tutsa gizlində yiyər də. Gizlində gedər yiyər. Bir insan ki, bütün günü orucunu pozmur, bu onu nəyə göstərir? Onu göstərir ki, bu ixlasla. Orucun mahiyyəti ixlasdır. Oruc mahiyyətcə xalis əməldir. Çünki başqaları üçün olarsa əgər, o xəlvətdə gedər orucunu pozar, yiyər. Orucunu saxlayırsa, deməli, bu oruc Allah üçündür. Və axıncı, vəl-həccə
Təşhidən liddin və Allah həccı qərar verib ki, sizin dininizi möhkəmləndirsin. Həcc çox böyük ibadətdir. Həcc haqqında keçmişdə danışmışıq. Həcc o qədər imanı gücləndirən bir ibadətdir ki, ömürdə bir dəfə düzgün yerinə yetirilsə bəs eləyər insana. Ömrünün sonuna qədər həcc bəs eləyər insana. Yəni 5 günah, 10 günahla həccin nuru aradan getməz. Düzdür, üzdə deyirlər həccin nuru olar, o günahla gedər, amma həccin bütün əldə etdiyin fəzilətlər 5-10 günahla aradan getməz. Həcc insanın imanını möhkəmləndirir, dinini möhkəmləndirir. O barədə ətraflı danışmaq istəmirəm. Bu Həzrət Zəhranın hədisi idi. Sizlərə bugünkü gündə, cümə günündə xanım Zəhra adından bir hədiyyə olsun. Allah bu sözlərə, eşitdiyimiz sözlərə bizi əməl edənlərdən qərar versin.